Hər vaxtınız xeyir. Dərs 7 dəstək, yəni ISO 9001 2015 standartı üzrə 7-ci bənd, yəni klauz 7 support, yəni Azərbaycan dilində dəstək bölməsidir ki, yəni bu mövzuda biz bu bəndin tələbləri ilə tanış olacağıq. Burada əsas, yəni dərsin məqsədi bizim nələrə diqqət, resurslara baxacağıq, hansı resurslar tələb olunur. Səriştəlilik və məlumatlılıq barəsində danışılacaq. İnformasiya mübadiləsi, sənədləşdirilmiş informasiya və yaxud da məlumatlar barəsində müəyyən izahlar təqdim olunacaq. Dəstək, yəni support dediyimiz kimi standartın 7-ci bəndidir və bu bənddə əsasən adından da göründüyü kimi standartın tələblərinin yerinə yetirilməsi üçün, tətbiq olunması üçün və standartın daha effektiv, yaxşı nəticələr verməsi üçün lazım olan resurslardan söhbət gedir. Yəni, müəssisənin maneəsiz fəaliyyət göstərməsi üçün ona müxtəlif resurslar lazımdır. Yəni, bu insan resursları ola bilər, infrastruktur, avadanlıqlar, əlaqə kanalları, yəni təlim, bilik və bütün bunlar, məsələn, dediklər, qeyd etdiklərimiz, məsələn, IT sahəsi, məsələn, telekommunikasiya, proqramlaşma və s. və ilaxır. Yəni, müxtəlif məqamlar, müxtəlif, belə deyək, elementlər burada zəruri şəraitə görə, yəni zərurət də ola bilər ki, yəni biz həmin dəstəyi sistemin tətbiqi zamanı və formalaşması zamanı, icrası zamanı təmin etməliyik. Yəni burada əsasən standartlarla bağlı, yəni deyək, tələb olaraq qeyd etdiyimiz zaman əsasən resursların hansı resurslar, yəni olacaq, sadəcə hansı resurslar tələb olunacaq, onlara gəlin baxaq. Yəni insanlar əsas, bildiyimiz kimi biznesdə, istənilən biznesdə əsas element, əsas vasitə, resurs insanlardır. Yəni proseslərin və keyfiyyətli, belə deyək, proseslərin keyfiyyətli idarə olunması üçün, təşkil olunması üçün, yerinə yetirilməsi üçün və effektiv nəticələrin əldə edilməsi üçün bizə mütləq insanlar lazımdır. Yəni həmin prosesləri idarə etmək üçün insanlar lazımdır. Və bu zamanda, yəni belə deyək, insanlara olan müəyyən tələblər var, yəni ehtiyaclar var ki, biz onları qarşılamalıyıq. Burada da əsas məsələ səriştəlilikdir. Yəni həmin belə deyək, proseslərə nəzarət edən şəxslərin səriştəli olmasından və onların öz işlərin düzgün və yaxşı səviyyədə yerinə yetirməsindən söhbət gedir. Daha sonra isə hər hansı bir işin yerinə yetirilməsi üçün lazım olan burada infrastrukturdur. Yəni infrastruktur deyəndə hər şey belə deyək, çox, yəni nəzərdə tutulur. Yəni çox əsas bizim binamızdır, bizim işimizin yerinə yetirilməsi üçün məkan və lazımı müəyyən fiziki təchizat belə deyək, elementləridir ki, bura avadanlıqlar, proqram təminatı, texnikalar, yəni köməkçi vasitələr, yəni hətta nəzarət ölçü cihazları, rabitə və nəqliyyat vasitələri və s. kimi məsələlər daxil ola bilər ki, yəni infrastruktur, yəni hər hansı bir işin görülməsi üçün lazım olan, bizə məsələn internet lazımdır, bizə kompüterlər lazımdır, əgər ofis lazımdır, istehsalat sahəsi, əgər məşğul oluruqsa istehsalat sahəsi lazımdır, tezgahlar, avadanlıqlar, laboratoriyalar və bir çox şeylər lazım ola bilər ki, məsələn bura nəqliyyat vasitələrində əlavə etmək olar. Yəni bir təşkilatın fəaliyyəti üçün gözümüzün qabağına nə gəlirsə fiziki resurslar, onlar hamısı infrastruktura aid olunur. Sonra daha sonra isə proseslərin həyata keçirilməsi üçün mühit lazımdır. Yəni münbit mühitin olması çox vacib məsələdir. Yəni burada əsasən diqqət olunur, belə deyək ki, diqqət verilir şəraitin, yəni iş şəraitinin, münbit iş şəraitinin olması. Yəni bu, əgər işi yerinə yetirmək üçün burada insanlar işləyir. İnsanlar üçün nə lazımdır? Stresssiz şərait lazımdır və yaxşı iş mühiti lazımdır. Sosial cəhətdən
belə deyək, stresdən azad, işləmək üçün rahat, psixoloji və fiziki cəhətləri təmin olunmalı, yaxşı iş şəraiti, qanunvericilikdə göstərilən, məsələn, fiziki cəhətdən işin yerləşdiyi yer, məsələn, rütubət, istilik, işıqlandırma, çirklənmə, məsələn, təmizlik, əl üz yuma otağı, köməkçi sahələri, yeməkxana və s. kimi məsələlərdən söhbət gedir burada təbii ki. Bunlar iki baxımdan, belə deyək, iki istiqamətdə bizi həm işçilərin işləməyi üçün buna daha çox sağlamlıq və təhlükəsizlik məsələsi kimi də baxmaq olar. Amma eyni zamanda biz burada əsas fokusumuz bizim standart keyfiyyət standartı, keyfiyyət idarə etmə sistemi üzrə standart olduğuna görə biz bura daha çox keyfiyyət yönümlü yanaşırıq ki, yəni işçinin yaxşı öz işində yaxşı keyfiyyət əldə etməsi üçün ona yaxşı münbit iş şəraiti lazımdır. Eləcə də istehsalat sahəsində istehsalın yaxşı keyfiyyətə çatması üçün, nəticələnməsi üçün belə deyək, yaxşı şəraitli iş lazımdır. Deyək ki, biz məsələn qaynaq işi görürük. Təbii ki, biz açıq havada, soyuğun qabağında, küləyin qabağında, yağışın qabağında biz keyfiyyətli qaynaq işi görə bilmərik. Təbii ki, bunun üçün yaxşı bir istehsalat sahəsi, məqsədə uyğun bir fəaliyyət sahəsi hazırlanmalıdır ki, bu həmin sahədə, məsələn, şəraitdə öz işini daha keyfiyyətli yerinə yetirə bilsin və yaxşı nəticə əldə edə bilsinlər. Resurslar, məsələn, monitoring və ölçmək üçün resurslar. Yəni biz işi görürük. Biz əvvəlki dərslərimizdə də qeyd elədik ki, məsələn, bu PDCA yanaşması vardır. Planla, icra et, yoxla və tədbir gör. Yəni biz əgər işimizi yerinə yetiririksə, işimizi yerinə yetirmə prosesində biz müəyyən ölçmələr aparacağıq. Yəni checking bölməsində, yoxlama bölməsində müəyyən biz ölçmələr aparacağıq. Yəni ölçmələr heç də hər zaman audit yoxlamaları ilə və yaxud da ki özünü qiymətləndirmə və yaxud da sual-cavab intervyu şəklində olmur. Bizdə müəyyən bir işlər, müəyyən bir proseslər ola bilər ki, biz həmin proseslər zamanı biz fiziki, yəni konkret avadanlıqlardan istifadə edərək, ölçmə vasitələrindən istifadə edərək həmin proseslərin nəticələrini qiymətləndirə bilərik. Əgər bizim ölçmə vasitələri, yəni monitoring və ölçmə üçün resurslarımız, bu insan da ola bilər. Yəni əgər bizim bir işçimiz varsa, məsələn, keyfiyyətə nəzarət edirsə və fəaliyyət prosesində, yəni hansısa bir işin istehsal prosesində və yaxud da ki xidmət prosesində həmin mütəxəssis gəlib prosesə baxıb dəyərləndirirsə, bu özü də bir resurs sayılır. Yəni insan resursu sayılır. Və yaxud da həmin insan gəlib hansısa bir xüsusi avadanlıqdan istifadə edirsə, bu ölçmə vasitəsi də, yəni artıq burada vacib bir amil, vacib bir belə deyək, şərait yaradır ki, vacib bir ehtiyac yaradır ki, artıq bu ehtiyac təmin olunmalıdır ki, bu da resurslara aid olunur ki, yəni ölçmə vasitələri hansı belə deyək, ölçmə vasitələri istifadə olunur, onlar üçün həmin ölçmə vasitələri üçün hansı tələblər var. Məsələn, onların kalibrlənməsi, düzgünlüyünün, doğruluğunun təsdiqlənməsi, yəni hansı formada, belə deyək, hansı minimum tələblərə görə işləməlidir və düzgün ölçmə təmin etməlidir. Həmin, belə deyək, tələblərin yerinə yetirilməsi vacibdir, zəruridir. Təşkilatı bilik dəstək üçün çox vacib məsələlərdir. Yəni burada müəssisənin keçid mərhələlərində, layihələrin sonunda, qabaqcıl qaydalara həsr edilmiş konfranslarda, görüşlərdə, müəssisənin daxilində yaradılmış digər forumların vasitəsilə əldə edilmiş təcrübənin öyrənilməsi kimi metodlardan söhbət gedir. Yəni təşkilatı bilik odur ki, əsasən biz öz işimizdə vacib məqamları yadda saxlayaq və vacib məqamları daimi, belə deyək, ünsiyyət eləyək, öz təşkilatımız daxilində həmin bilikləri paylaşaq, metodikaları paylaşaq ki, yəni təşkilatı biliklər formalaşsın və bu da peşəkarlığa gətirib çıxardır ki, hər istənilən bir təşkilatçı bu çox vacib bir məsələdir. Səriştəlilik əsas, digər əsas məsələlərdən biri səriştəlilikdir. Səriştəlilik əsasən bilik, qabiliyyət, təlim və təcrübə ilə izah olunur. Bura hətta bu müəyyən bacarıqları da əlavə eləmək olar. Yəni ki, yəni səriştəlilik deyəndə bir neçə səriştəlilik özü bir neçə elementdən ibarətdir.
Serişterlik yalnız yani dediğim gibi tecrüben varsa serişterli sayılırsan değil. Yani təlim kesmişəm serişterliyim deyə bilməliyik. Yani burada hem müəyyən bir bilgiye görüləcək işlem bağlı sahə ilə bağlı bilgiye sahip olmak lazımdır, məlumata sahip olmak lazımdır. Həmin işi görmək üçün fiziki qabiliyyət yerində olmalıdır. Eğer insan vizual yani görmək gözlerine yani bakıp inspeksiyaya edir, yani bakış geçirir, inspeksiyayı yerine getirirse onun görme kabiliyeti normal belə deyə olmalıdır. Rəngləri seçə bilməlidir. Yani mesela keyfiyyət nəzarət təlimlerinin bəzi təlimlerde mesela bu şərtdir. Yani görme testinin nəticələri əsasında təlimə buraxılır həmin işçilər. Yəni, qabiliyyət görsünüz nə qədər vacib rol oynayır. Yəni, fiziki qabiliyyətdən gedir söhbət. Bu ingiliscə tərcümədə ability bəzən qarışdırıb skills kimi tərcümə edirlər. Yəni, bacarıq kimi. Yox, bu fiziki qabiliyyətdən söhbət gedir burada. Yəni, insanın fiziki cəhətdən işə uyğun olması. Məsələn, hündürlükdə işləyəcəksə, bu adam hündürlükdən qorxmamalıdır. Qapalı mühitdə işləyəcəksə, qapalı mühit qorxusu olmamalıdır bu adamda. Məsələn ki, məsələn, xəstəliklər ola bilər, bəzi çatışmazlıqlar ola bilər, qan təzyiqi ola bilər, məsələn, hipertonik adamlar var ki, məsələn, müəyyən hallarda onların işləməsi şəraitdə uyğun deyil. Təlim lazımdır. Biz istər-istəməz müəyyən prosesləri keçirik, öyrənirik və orada bizim təlimlərə ehtiyacımız olur ki, biz öz belə deyək, bilik və bacarıqlarımızı təlimlər vasitəsilə daha da mükəmməlləşdirə bilərik. Təcrübə, yəni təcrübə əmək fəaliyyəti prosesində qazanılan bir şeydir. Yəni insanın bir işi artıq belə deyək də təcrübə edib görmüş olması, yəni yerinə yetirmiş olması. Burada da müxtəlif tələb ola bilər ki, yəni işçi necə təcrübə, yəni hansı miqdarda təcrübədən söhbət gedir burada. Yəni istənilən iş üçün bu normal bir prosesdir, normal bir haldır. Bəzən intervyu prosesində həmişə məsələn minimum təcrübə qoyulanda məsələn görürsünüz ki, xüsusən bu belə deyək tələbələr və iş həyatına yeni atılan gənclər şikayət edir ki, məsələn təcrübə 3 il təcrübə istəyirlər. Yəni tamam 3 il təcrübə ola sizdə olmadığına görə bu tələbin uyğun olmaması halı məsələn belə deyək də sizə uyğun gəlməyə bilər. Amma beynəlxalq standartların tələblərinə görə bu səriştəliliyin elementidir. Yəni əgər tələbələrimiz arasında yeni işə düzəlmək istəyən tələbələr varsa, iş həyatına atılmaq istəyən tələbələr varsa, yəni bu səriştəliliyin izahı onlar üçün çox maraqlı olacaq. Yəni sizdən istənilən təcrübə əslində standartların tələbidir, səriştəliliyin tələbidir ki, yəni hər bir təşkilat həm təhlükəsizlik baxımından, həm keyfiyyət baxımından səriştəli işçilər cəlb etməlidir ki, təcrübəli orada bir elementdir. Yəni artıq sizin işə uyğunluğunuz üçün, işin tələblərini qarşılamaq üçün, təcrübə qazanmağınız üçün başqa müvafiq addımlar atmaq düşünürəm ki, mümkün olar ki, artıq müəyyən təcrübəni belə deyək, qazanaraq həmin iş yerlərinə belə deyək, müraciət edəsiz ki, və nəticədə siz öz fəaliyyətinizdə uğur əldə eləyə biləsiniz. Yəni öz intervyunuzun nəticəsində işə düzəlməyisin daha uğurlu nəticə əldə edəsiniz. Yəni bu bir belə deyək, haşiyə olaraq mən izah eləməyə çalışdım. Çünki həm təşkilatlar daxilində həm də görürsünüz ki, yeni işə düzəlmək istəyənlər arasında bu son dövrlərdə tendensiya mövcuddur. Bəzən görürsünüz ki, hansı işçini hansı bir şöbəyə keçirdiğinde təcrübə olma azlığına göre belə deyək, digər işçi də geridə qalır və buna görə məsələn narazılıq yarana bilər. Yəni bu o deməkdir ki, hər bir peşənin keyfiyyət dərəcəsinə görə, risklilik dərəcəsinə görə minimumları var ki, yəni minimum təcrübələr qarşılanmalıdır, minimum təlim olmalıdır, qabiliyyətləri olmalıdır və bilikləri olmalıdır. Burada bir element də bacarıqdır. Yəni bacarıq əslində təlimlə əldə olunabilən bir şeydir və təcrübə prosesində əldə olunabilən bir şeydir. Ona görə yəni skills əlavə olaraq göstərilmir yəni bu dörtlükdə. Amma yəni bacarıq sonradan, yəni qabiliyyət insanda fiziki xüsusiyyətdir, ya olur ya olmur. Bacarıq isə sonradan əldə olunabilən bir belə deyək, məsələdir ki, yəni onu biz təlim və təcrübə vasitəsilə öyrənə bilərik, əldə edə bilərik.
Daha sonra ise burada məlumatlılıqla bağlı gəlir. Yəni mən konkret tekstlerin üzerinde, mətnlərin üzerinde dayanıb oxumuram. Siz onları özünüz de oxuya bilərsiniz. Yəni bu məlumatların içərisində də var. Sadəcə mən müəyyən belə deyə də açar nöqtələri, müəyyən vacib məqamları qeyd eləməyə çalışıram ki, mövzu daha aydın, praktik daha şəkildə daha aydın olsun sizə. Məlumatlılıq əsasən bütün personalın keyfiyyət siyasətindən, məqsədlərdən və keyfiyyət idarə etmə sistemindən xəbərdar olduğumu. Yəni ki, sistem tələbləri, yəni burada məlumatlılıq deyən zaman hamının hər şeydə məlumatlı olmağı tələb olunmur. Təbii ki, öz belə deyə, vəzifə bölgüsünə görə, vəzifə səlahi məsuliyyətlərinə görə lazım olan qədər məlumatın hamıya çatdırılmasına söhbət gedir. Yəni burada da müxtəlif vasitələrlə, iclaslar vasitəsilə, seminarlar vasitəsilə, yəni işin giriş təlimatları, təlimləri vasitəsilə və s. bu məlumatlar işçilərə çatdırıla bilər. Yəni qədər artıq təşkilatın özünə bağlıdır, hansı belə deyək, sahə üzrə işçilər, hansı səviyyədə məlumatlanmalıdırlar və s. Misal deyə bilərəm, hər hansı bir iş yerində istehsal prosesində bəlli bir istehsal prosesini icra edən bir şəxs, operator və yaxud da ki, istehsalat üzrə iş çalışan bir adamın keyfiyyət siyasətini bəlli bilməlidir, məlumat olmalıdır. Amma bütün prosedurlar barəsində HR prosedurları, insan resursları ilə bağlı prosedurlar, hüquqi tənzimləmələr və yaxud da ki, müştərilərin idarə olunması ilə bağlı, customer management, marketing ilə bağlı, təşkilatda, yəni keyfiyyət idarə etmə sisteminin içərisində olan o qədər məlumatlar var ki, yəni bütün həmin o məlumatların hamıya şamil olunmur burada. Yəni bəzi məlumatlar konkret proseslərə şamil olunur və proseslərə aiddir. Burada əsas tələblər var ki, yəni standartı tətbiq edən keyfiyyət üzrə mütəxəssis həmin məlumatları müəyyənləşdirməlidir və hamıya aid olan məlumatlar müəyyənləşməlidir. Spesifik sahələr, konkret spesifik sahələr üzrə məlumatlar müəyyənləşməlidir və həmin məlumatlar da hamıya lazımi qaydada çatdırılmalıdır. Yəni müəyyən olmuş metodlardan istifadə edərək çatdırılmalıdır. Yəni əks halda, yəni bütün məlumatları hamıya çatdırsaq, yəni bu həm yorucu ola bilər, həm bəzi hallarda lazımsız da ola bilər. Yəni heç bir məqsədə xidmət etmədiyi halda, yəni məlumatın belə deyək, çatdırılması, mənimsənilməsi, artıq məlumat yüklənməsinə gətirib çıxara bilər ki, bu da həm verilən məlumatlara marağın azalmasına, həm də onların icrası prosesində prioritetləşmənin çətinləşməsinə gətirib çıxarda bilər ki, yəni arzu olunmaz bir haldır. Yəni daha yaxşı olar ki, məlumatlar lazımlı qədər, lazımlı formatda çatdırılsın işçilər arasında. İnformasiya mübadiləsi, yəni hər bir təşkilatda mediumlar seçilməlidir. Yəni hansı vasitələrlə işçilərlə belə deyək, məlumat mübadiləsi aparılacaq. Burada hər iki istiqamətdə məlumat mübadiləsindən söhbət gedir. Həm yuxarıdan aşağı rəhbərliyin işçilərə ötürəcəyi, verəcəyi mesajlar, həm də işçilərin geri bildirdiyi rəylər və proseslərin tətbiqi zamanı, icrası zamanı ortaya çıxan məsələlər və yaxud da səmərləşdirici təkliflər və s. və ilaxı ola bilər ki, müəyyən məlumat, təhlükəsizliklə bağlı məsələlər ola bilər və s. və ilaxı ki, bu belə məsələlər şirkət rəhbərliyindən və lazımı belə deyək, məqamlara çatdırılmalıdır ki, onun barəsində tədbir görülsün. Və ona görə də hər iki istiqamətdə ünsiyyətin informasiya mübadiləsinin təşkil olunması üçün təşkilat həmin belə deyə, vasitələri müəyyənləşdirilməlidir. Burada həm də daxili və xarici da bu daxildən belədir, yəni bu daxili belə deyək, məlumat mübadiləsi. Bir də var burada xarici məlumat mübadiləsi ki, burada da bizim müştərilərimizlə əlaqələrdir. Daha çox ictimaiyyətlə əlaqələrdir və s. və ilaxır ki, yəni ümumiyyətlə informasiya mübadiləsi deyəndə bütün tərəflər müəyyən olunmalıdır və vasitələr müəyyən olunmalıdır və həmin tərəflər və həmin vasitələr aidiyyatı formada, yəni müvafiq şəkildə belə deyək, nəzarət olunmalıdır. Yəni böyük təşkilatlarda bundan ötürü informasiya mübadiləsi
ilə bağlı məsul şöbələr olur, bəzən işçilər olur. Yəni bu artıq təşkilatın imkanlarından və onun gördüyü işin həcmindən və informasiya mübadiləsinin həssaslığına bağlı olan bir məsələdir. Yəni artıq tələb qoyulur, burada tələbdən yanaşı hansı işlər görüləcək, onu artıq təşkilat özü ölçü, öz həcminə görə, öz işinin xarakterinə görə müəyyənləşdirməlidir. Yedinci bölmədə digər tələblərdən biri də sənədləşdirilmiş məlumatdır. Yəni documentation management, documented information hissəsidir ki, bu da digər dərslərin də qeyd etdiyim kimi, yəni ISO-da 9001-də sənədləşmə tələbləri yoxdur. Demək yanlış olar, çünki konkret prosedurlar yoxdur, düzdür. Adlar çəkilməyib ki, hansı təşkilat hansı prosedurlara deyək ki, hazırlanmalıdır təşkilatlar tərəfindən. Amma sənədli məlumatlara ehtiyac var və demək olar ki, bütün bəndlərdə sənədləşdirilməsi lazım olan məlumatlar, yəni belə deyək, hissələr haqqında məlumatlar verilib və göstərilir. Yəni standarta baxsaz, əgər görəsiniz ki, tez-tez rast gəlinən cümlələrdən biri də budur ki, yəni please keep documented information, yəni as necessary, yəni tələb olunan kimi sənədləşdirilmiş məlumatları saxlayın və yaxud onlara nəzarət edin və onların olmasından əmin olun kimi cümlələrlə, yəni tez-tez rast gələ bilərsiniz. Bu bənddə isə ümumiyyətlə sənədləşdirilmiş məlumatların saxlanması, yaradılması, qorunması və onların idarə olunması ilə bağlı, istifadə olunması ilə bağlı tələblər müəyyənləşdirilir. Yəni, standart sizə konkret nəyi necə edəcəyinizi burada göstərmir. Yəni, konkret tələblər deyək ki, yoxdur, qoyulmayıb ki, mənə şrift necə olacaq, yəni mətnin belə deyək, ölçüləri taxılmadan istifadə edəcəksiniz, məsələn, və yaxud Times New Roman-dan istifadə edəcəksiniz, yoxsa şriftlərin ölçüsü necə olacaq, rəngi necə olacaq, sənədin başlığı necə olacaq. Belə bir müəyyənlik, yəni belə bir tələb yoxdur burada standartda. Standart deyir ki, sadəcə sənədlərin adı, nömrə, tarix və ya digər metodlar müəyyənləşdirilməlidir. Yəni, sənədin bir başlığı olmalıdır, sənədlərdə uyğunluq olmalıdır. Yəni, bəzən rast gəlir, məsələn, sənədlərlə görürük, məsələn, hərəsi bir rəngdə, hərəsi bir şriftlərdən istifadə olunub, başlıqlar fərqlidir, sənədin ayaq hissəsindəki, məsələn, aşağı hissəsində qeydiyyatlar fərqlidir, nömrələrin ardıcıllığı düz gəlmir. Yəni, bu kimi nüanslarla tez-tez rastlaşırıq. Ona görə, standart tələb edir ki, yəni bir uyğunluq olsun, bir qanuna uyğunluq olsun, izlənilsin. Yəni sənədlərin adı, qeydiyyatı, nömrəsi, tarixi, reviziyası, yəni hansı tarixdə baxışdan keçirilib, onların tarixçəsi və s. və ilaxır qeyd olunsun, yəni nəzarət olunsun. Müəssisənin sənədləşdirilmiş informasiya saxlandığı yeri müəyyənləşdirmək. Yəni sənədlər harada saxlanmalıdır? Elektron versiyada saxlanılacaq, kağız versiyasında saxlanmalıdır bu sənədlər və sənədlər istifadə olunması üçün, yəni asan istifadənin təmin etməsi və ehtiyacı olan şəxsin həmin sənədlərin istifadəsinin şərait yaradılması, sənədləri necə götürüləcək, necə qaytarılacaq, yəni əsasən və yaxud elektron formadadırsa, elektron form sənədlərə kimlərə hansı səviyyədə baxmağa icazə, yəni bütün sənədlərə hamı baxa bilməz, yəni orada müəyyən sənədlər var ki, onlar konfidensiallıq təşkil edir, yəni həssas sənədlərdir ki, onların təşkil olunması, yəni baxılması hamı tərəfindən mümkünsüzdür, icazə verilən deyil. Yəni belə məqamlar sənədləşmə formu, yəni tələblərində sənədlərin idarə olunması, belə deyək, tələbləri ya qoyularkən nəzərə alınmalıdır və həmin tələblər işçilər tərəfindən belə deyim bilinməlidir, yəni məlumatlandırılmalıdır işçilər bu barədə ki, sənədlərə olan tələblər nələrdir. Yəni bizim ölkəmizdə bununla bağlı Nazirlər Kabinetinin qərarı var, səhv görmürsə 2015-ci ildə kargüzarlıqla bağlı və orada demək olar ki, burada gördüyünüz tələblər və daha da artıq belə deyək, formada
Orada tələblər hamısı izah olunur. Xüsusən dövlət sənədləşmələri ilə bağlı dövlət orqanlarında sənədləşmələr, hətta şriftlərin ölçüsünə qədər, abzasın belə deyim, ara məsafəsinə qədər, sağdan soldan buraxılacaq sənədlərdə belə deyim, məsafələrə qədər hamısı nəzərə alınıb və sənədlərin saxlama müddəti isə arxivləşmə ilə bağlı əlavə bir qərarda göstərilir ki, yəni sənədlər hansı müddətə saxlanılmalıdır. Yəni sənədləşmə və informasiya mübadiləsi ilə bağlı müvafiq yerli normativ sənədləri var, Nazirlər Kabinetinin qərarları var. Yəni arzu edənlər, yəni təşkilatlar həmin belə deyək, tələblər əsasında öz işlərini qura bilərlər, təşkil edə bilərlər. Yox, əgər olmasa, yəni ISO 9001-in tələblərinə əsasən yəni burada qeyd etdiklərimiz və standartın içində daha ətraflı, detallı şəkildə yazılıb ki, sənədlərdə olan tələblərlə. Dediyim kimi, bu bizim Nazirlər Kabinetinin qərarında olan qədər detallı deyil. Yəni burada ümumi qaydalardır. Əsas məsələ şirkət daxilində hər yerdə sənədlərin müəyyən qanuna uyğunluq çərçivəsində idarə edilməsindən söhbət gedir. Yəni onların istifadəsi, yaradılması, nömrələnməsi, yəni yazılması, məktublaşmalar, yəni bütün bu qaydaların vahid bir qanuna uyğunluq çərçivəsində icra olunmasından gedir. Yəni orada da standartda tələblər, ümumi tələblər qoyulub və aydın və konkret tələblərdir ki, bunlara idarə eləmək, yəni riayət eləmək mümkündür və asandır. Sənədləşdirilmiş informasiya, yenə də sənədlərin doğruluğuna əmin olmaq, yəni birinci baxmalıyıq ki, sənədlər elektron sənədlər isə onlar necə saxlanılır, onların təhlükəsizliyi, ümumiyyətlə sənədlərin olan dəyişikliklər, sənədləri kim dəyişiklik edə bilər, yəni sənədlərə nəzarət hansı səviyyədə aparılmalıdır, yəni hansı səviyyələr, hansı belə deyək, proses və şöbələr tərəfindən nəzarət olunmalıdır. Vahid nəzarət harda aparılır? Ümumiyyətlə sənədləşmə ilə bağlı tələblər ehtimal ki, bir prosedurun olması çox arzu olunandır ki, yəni sənədlərin səviyyəsi müəyyənləşdirilsin, məxfilik səviyyəsi müəyyənləşdirilsin, sənədlərə giriş, çıxış və sənədlərə hansı müddətdən bir baxılmalıdır, dəyişiklikləri kim edə bilər? Yəni biz sənədləri serverdə yerləşdirib və yaxud da hansısa bir fayllarda yerləşdirib hamıya belə deyək, əl çatan edib sonra onların dəyişikliklərini nəzarət etməyimiz qeyri-mümkün ola bilər. Yəni ona görə sənədlər vahid nəzarət prosesində, yəni vahid nəzarətdə olmalıdır. Ona görə ki, sənədlərdə olan məlumatlara nəzarət olunmalıdır. Yəni burada sənədlər deyəndə əsasən iki növ sənədlərdən gedir ki, biri bizim belə deyək, təlimatlar ola bilər, prosedurlar ola bilər, siyasət ola bilər, müxtəlif istinad sənədləri ola bilər ki, bunlar daha çox belə deyək, göstəriş xarakterli işin icrası üçün vacib olan belə deyək, sənədlərdir. Amma bir də var ki, qeydiyyat sənədləri, yəni prosedurların yerinə yetirilməsi nəticəsində proseslərin icrası zamanı ortaya çıxan qeydiyyatlar. Yəni biz hansısa bir işi icra edirik, iş prosesində müəyyən biz qeydiyyatlar etməliyik. Yəni prosedur tələblərinə görə spesifik hansısa bir işin icrası zamanı tətbiq olunan standartın tələblərinə görə biz müəyyən qeydiyyatlar aparırıq. Və həmin qeydiyyatlarda bəzi ikinci növ sənədlərdir ki, yəni onlar artıq onların formaları, yəni formatları öncədən müəyyənləşdirilir. Bu elektron formada da doldurula bilər, kağız şəklində də doldurula bilər ki, buna heç bir standart bu barədə heç bir belə deyək, məhdudiyyət qoymur. Yəni elə bölmənin özünün də sənədləşdirilmiş məlumat adlandırmasının səbəbi odur ki, yəni artıq sənədlər heç də əvvəlki illərdə olduğu kimi kağız üzərində aparılmır. Artıq elektron sənədləşmə, hətta elektron imza belə var ki, elektron sənədləşmə, elektron təsdiq olunma, yəni bu kimi belə deyək,
imkanlar var ki, yəni təkcə kağızdan istifadə etmirik artıq və deyərdim ki, daha çox elektron sənədləşmədən istifadə edirik, nəinki kağızlardan. Artıq e-maillər, proqramlar və bizim həyatımızın belə deyə əsas hissəsini təşkil edir. Hər bir halda, yəni standartın tələbi odur ki, biz istər elektron, istər kağız üzərində olan sənədlərimizi nəzarət eləyək, onları vaxtaşırı nəzərdən keçirək, onların belə deyək, günün tələbinə uyğun olduğundan əmin olaq və həmin sənədlərə əl çatanlığı belə deyək, nəzarətdə saxlayaq ki, yəni həm konfidensiallıq baxımından, həm də müəyyən sənədlərin ki, təyin olunub, onlar hamı tərəfindən əl çatan olmalıdır və onların əl çatanlığı baxımından. Misalsın, hansısa bir maliyyə məsələsi konfidensial ola bilər. Bunu hamının görməsinə ehtiyac yoxdur. Amma keyfiyyət siyasəti isə hamı görməlidir. Ona görə hansı sənəd harda olacaq və hara yerləşdiriləcək, bunlar hamısı prosedurda öz əksini tapmalıdır. Yəni dediyim kimi, standartın prosedur tələbi yoxdur ki, biz dokument sənədlərin idarə olunması ilə bağlı proseduru yazaq. Amma bu müəyyən danışdığımız haqqında məlumat verdiyim məsələləri əhatə etmək üçün hansısa bir belə deyək, biz bunu hardasa yazmalıyıq, hardasa qeyd etməliyik ki, bu tələblər hamıya aydın olsun. Yəni əks halda bu elektron formada da ola bilər, kağız formatında da ola bilər. İstənilən formada bir qayda qoy yazmalıyıq ki, həmin qaydanı biz hamıya ünsiyyət eləyək və bu tələbləri hamı bilsin. Yəni tələb konkret prosedura olmasa belə, amma təcrübə göstərir ki, belə bir təlimata ehtiyac var. Yəni burada həmçinin xarici sənədlərdə, yəni mənşəyi bizə aid olmayan, yəni bizim iş prosesində lazım olan, istifadə edəcəyimiz xarici. Bunlar nədir? Məsələn, qanunvericiliklə bağlı sənədlərdir, hüquq mühafizə orqanlarından gələn sənədlərdir. Yəni xaricdən bizim sistemə daxil olan sənəd, müştəridən gələn sənədlərdir. Bu da çertyojlar ola bilər, təlimatlar ola bilər, məsələn, sifariş xidmət sənədləşmələri ola bilər, maliyyə sənədləşmələri ola bilər ki, və s. və ilaxır. Təşkilat həmin sənədlərin qəbul olunmasını, saxlanmasını və daxildə çatdırılmasını təmin etməlidir. Və eləcə də şirkətdən kənara çıxan sənədləşmələrin aparılması, çatdırılması və qəbul olunmasının şirkət təmin eləməlidir ki, yəni bunlar çox vacib amillərdir. Misal deyim sizə, əgər təşkilat hansısa bir fəaliyyəti yerinə yetirib, işi görüb, deyək ki, xidmət başa çatıb, xidmətin nəticəsində də hesab faktura göndərilməlidir. Məsələn, müəyyən qaydada bu günləri elektron hesab faktura şirkətlərə göndərilir. Amma bəzi hallarda isə təsdiq edici, belə deyək də, hesablaşma aktları olur, işin bitməsi ilə bağlı tamamlanma aktları olur ki, bu hər iki tərəfdən imzalanmalıdır. Əgər işin tamamlanma aktı müştəriyə çatdırılmayıbsa və müştəri onu imzalayıb təsdiq etmirsə ki, işi tamamlanıb, həqiqətən işin tamamlanmasına razılıq bildirir, bu o deməkdir ki, iş tamamlanmış sayılmır. Və o deməkdir ki, biz hesab faktura göndərsək də bizim pulumuzun ödənməsi, yəni təşkilatın alacağı maliyyə gecikəcək istər-istəməz. Yəni belə olan halda görürsüz sənədləşmə nə qədər vacib bir elementdir, vacib bir məsələdir. Sırf o baxımdan, yəni biz sənədin müştəriyə vaxtında çatdırılmasına, düzgün formada çatdırılmasından deyək, əmin olmalıyıq. Və yaxud da əksinə, müştərinin çertyorkları gəlir, və yaxud da hansısa bir məlumat gəlir müştəri tərəfdən ki, işin görülməsi ilə bağlı texniki tələb ola bilər, yəni başqa hansısa bir təlimat ola bilər ki, işin görülməsi üçün mühüm bir əhəmiyyəti kəsb edən bir sənəddir. Əgər həmin sənəd gəlib çatıb düzgün qəbul olunub və aidiyyatı şöbəyə və yaxud da ki, prosesin icrasına düzgün şəkildə çatdırılmazsa, işin görülməsində, icrasında ləngimə yaradacaq. Çünki ya adam işi yarımçıq saxlayıb təlimatı gözləyir və yaxud da adam bir öncəki köhnə təlimatla işi icra eləyir, amma təzə bir təlimatın olmağından belə deyək, xəbəri yoxdur. Və xəbəri olmadığına görə də işin köhnə təlimatla səhv icra eləyir. Bu da nəyə gətirib çıxardır? Baxın, sadə bir dəm sənədlərin düzgün idarə olunmamağı işin yubanmasına, işin səhv görülməsinə, material itkisinə, zaman itkisinə,
ve nəticədə maliyyə etkisinə gətirib çıxardır ki, bu da nəticə itibarilə gəlir müştəri məmnuniyyətinin itirilməsinə səbəb olur və ki, hansı ki arzu olunmaz halda və əsas ISO standartının prinsiplərindən biri də dedi ki, müştəri yönümlülük və müştəri məmnuniyyəti ki, əsas vacib prinsiplərindən biridir. Yəni, sadə, məsələn, bir saydığımız sənədlərin nəzarət olunması əslində nə qədər ciddi bir məsələ olduğunun, yəni və haralara qədər gəlib çıxa biləcəyin, yəni burada izah etmiş olduq beləcə. Yəni, bu qədər əsas resurslar, səriştəlilik məlumatlıq, informasiya mübadiləsi, sənədləşdirilmiş məlumat barədə danışdıq. Yəni, bu videoda əsasən sizin oxuduğunuza əlavə olaraq, yəni dərslikdə baxdığınız mətnə əlavə olaraq müəyyən təcrübədən izahlar verməyə çalışdım. Hər hansı bir sualınız olsa, bizə platforma üzərindən yaza bilərsiniz. Hələlik bu bölümdə bu qədər. Növbəti dərsdə görüşərik. Təşəkkür edirəm. Çox sağ olun.